Aleyküm selam ve rahmetullah. Sual belədir. Niqabı sünnə rəyi ilə taxırsa, ona çətin olan yerlərdə aça bilər. Evə qohum kişi gələndə, qayın, halal və s. durumlarda. Subhanallah. Allaha sığınıram. Dinimdə fitnəyə düşməkdən və yaxud da inancımı, əqidəmi alət etməkdən hər hansı bir xurafətə, zəlalətə. Belə suallar görəndə gerçekten qiyamətin nə qədər yaxınlaşdığını, nə qədər çətin bir zamanda yaşadığımızı hiss eləyirəm. Necə sünnə rəyi ilə siz bunu deyə bilərsiniz? Əhli sünnənin 4 məzhəbin 4-ündə də fitnə zamanı niqab taxmaq vacibdir. 4 məzhəbin 4-ündə də fitnə zamanı niqab taxmaq vacibdir. Əgər bu zamana biz fitnə zamanı demiriksə, hansı zamana o zaman şamil olur elm ehlinin deməsi? Yəni məsələni belə xəfifləşdirməyin. Hətta niqaba sünnə deyən sizin dediyiniz kimi belə asanlıqla deməyib. Onu kişilərə rast gəlməyən, nə bilim, qoxulardan, makyajlardan, bəzək libaslardan uzaq duran qadınlar arasında fitnə olmayan kişilər dində, əxlaqda, imanda, taqvada kişilər gözünü qoruyur, qadınlar gözünü qoruyur. Belə bir dövrün içində yaşayanlar deyə bilər, sünnədir. Əgər yəni bunu deyə bilərsə də. Bəyən bir dənə kimsə bu rəyi deyirsə, deyib ki, belə bir dönəmdə hansı ki Subhanallah bir möminət qadın üçün ən şiddətli fitnə dönəmdə yaşayırıq. Belə bir dönəmdə qadın üzünü aça bilər deyə mötəbər bir alim mən eşitməmişəm. Ona görə mən belə rəylərə də çox qorxulu baxıram. Hər halda icazəli deyil. O dediyin kişilərin hamısı naməhrəmdir. Naməhrəminin yanında da qadının ən gözəl yerini göstərməsi icazəli deyil. Elm əhlinin əksəriyyətinin verdiyi fətvaya görə. Bəli.